Bakının Xəzər rayonunda 28 yaşlı qadın yol qəzasının qurbanı olub. Mərdəkan qəsəbəsi ərazisində Svetlana Nəsirova yolu keçmək istəyərkən mini avtomobili ilə vurulub. Piyada ağır xəsarətlərlə xəstəxanaya çatdırılıb. Lakin həkimlərin səyi nəticə verməyib, qadın xəstəxanada dünyasını dəyişib. Xəzər rayon polis idarəsi əməkdaşlarının hadisəni törədən sürücünü saxladığı bildirilir. Faktla bağlı araşdırmalar davam etdirilir.